Birinci TV. O əvvəllər olur deyə insanlar məsələn nə bilim cins şalvar gün həbs baxırdılar, şorts gün həbs baxırdılar. Əslində şort gün də pis baxırlar. Mən çox qəribə gəlir mənə. Baxıram şəhərə. Hər il pis baxırlar. Hə, bu yaxınlarda mən yayda. İstanbuldan sonra Tiflisdən gəldim. Orada bir şalvar günən gənc görmədim mən. Amma gəldim Tarqovə çıxdım. Yəni insanlar həqiqətən də yəni şort üstü nə var axı? Yəni bu düşüncədə yəni rahatlıq da isti havada pişirsən istidə. Amma yəni özünə hamı da girmək istəyir ha. Hamında içindən gəlir giyinmək. Amma çox təəssüf ki, çox qəribə bir şeydir. O məntiqlə götürəndə bizim ulu babalarımız, o əncir yarpağı ilə ən tərbiyəsiz ulu babalarımız var da demək ki. Yox, yəni, ulu baba deyəndə istənilən arkadaş, bu şortik sənin rahatlığın üçün. Da, burada nə var sənin ayaqlara baxıb kimsəndən ehtiraslanmayacaq, kimsə bir şey eləməyəcək. Sən özün üçün bunu niyə, özü adamı vəlki içindən gəlməsin. Mən onu normal qarşıram ki, çox ki də dünya görüşümdən uyğun deyil. Bakıdan çıxan kimi hamısı giyinir. Birinci TV.